dostlar, 78 yaşlı Nazilə xanım bizim verilişimizdədir. Xanımın 78 yaşı var, maşallah. Nazilə xanım, heç özə yaşı sizə vermək olmaz. Bəli. Ailə qurmaq istəyirsiniz? Tənhallıqdan gecirəm. Nə olur olsun, insana qulaq olması lazımdır. Allah evlatlarının da canını sağ eləsin, hamısı yaxşı. Gedirsən, oturursan, baxırsan, amma o ki, ürəyində qalan ki, sir var, söhbət var. Onu heç kəsən bölə bilmirsən. Nə qədər mən nə eləyim, necə eləyim, nə eləyim, necə eləyim, nə qədər eləyim. Bir nəfər adam lazımdır ki, səninlə bu dərdi bölsün. Mən belə həyat yaşamamışam. Gözəl həyat yaşamışam. İndi o günlər mənim üçün xatirələrdə qalır, elgiz. O Nazilə yoxdur. Yoxdur, məhv oldu, getdi. İndi ancaq quru adım qalır. Özümü niyə belə saxlamışam? Bilirsən, heç sual vermirsən. Niyə belə qalmışam? Ona görə ki, bir nəfər, elə bir adam mənə rast gələr ki, hər keç məni istəməyən adamlardır. Deməsinlər, gör Nazilə nə günə qalıb. Deyir, qurban olun düşmana, qoymadı məni düşməyə. Ona görə də özümü elə saxlamışam ki, elə görə saxlamışam özümü ki, hamıdan yüksək səviyyədə. Elə bilmişəm ki, bütün dünya mənim, heç kim davanda əylməmişəm. Gündüzlər yaxşı vəzifəm olub, işləmişəm. Günlükarla işləmişəm, canyantıqı qazanmadan. Yaxşı vəzifəm olub, hər gün də işləmişəm. Gecələr gedib niyanətdə qarşılıqam, balalarıma. Elə vəziyyətim çətin gülək. İnşallah, həqiqət xanımdan sonra mən belə başlayacağım ki, siz ailə qurarsınız inşallah, uğurlu ailə olar. Mən hər adamla istəmirəm ailə qurmaq. O eşitsinlər, bilsinlər. Mənə əsl özünü kişi kimi hiss edən, qürurlu, öz mənliyini bilən, arvadı ölən adam, boşanan adam mənə lazım.